Salam əziz dostlar, növbəti videoda xoş gördük sizi. Bu videoda bugün Azərbaycan üçün ən aktual olan və ən çox müzakirə olunan mövzulardan birindən danışacaq. Azərbaycanda 2024-cü ilk 6 ayında 21 minə yaxın evlənmə, 13 minə yaxın da boşanma olub, 2500-nə qədər boşanma olubdur. Bu ortalama evliliyin 54-55%-nə gəlib bərabərliyinə gəlir. Nə deməkdir? Bu deməkdir ki, boşanmaların sayı, evliliklərin sayından sürətli şəkildə artaraq gedir. Və nəzərə alsaq ki, boşanmaların ciddi bir hissəsi ili tamam olmadan boşananlardır. Burada bir sual çıxır ortaya. Niyə insanlar bu qədər stres, enerji, maddiyyat xərcləyirlər və bir neçə aydan sonra boşanırlar? Baxın, Azərbaycanda evliliklər o qədər də ucuz başa gəlmir. Evlilik prosesi adətən elər yetəri qədər böyük xərclər tələb eləyir. Və bu xərcləri çəkirlər, evlənirlər, amma bir neçə aydan sonra boşanırlar. Nədən? Bax, bu nədən sualının cavabı çox böyük bir problemin əslində verilməsi olan ilk sualıdır. Nədən? Niyə insanlar o boyda xərcə, o boyda çalışmağa, o boyda enerjiyə, stresə rəğmən bir neçə ay dayana bilmirlər evliliyə qarşı? Bax, burada məsələ insanların psixoloji immunitetinin zəifliyidir. İnsanlar bir-birinə tahammül eləyə bilmirlər, insanlar bir-birinə dözə bilmirlər. Bir neçə aylıq periodda bəzi şeylər yaşanır və ilk problemdə, ilk krizdə, ilk böhran vəziyyətində reaksiya, qaçış reaksiyası olur. Və bu qaçış reaksiyası da nəticə itibarilə nəyə gətirib çıxarır? Boşanmaya. Boşandıqdan sonra isə problem bitirmi, bitmir. Qarşılıqlı ittihamlar. Bir-birini ittihamlar başlayır. Bax, bunun altında yatan səbəbsə, bir daha söylədiyim kimi, psixoloji immunitetin zəif olması, yəni insanların psixoloji olaraq zəif olmasına gətirib çıxardır ki, bu da ailənin daha bu qədər sürətli degradasiyasına gətirib çıxardır ki, ailə bütün cəmiyyətlərdə cəmiyyətin əsas təməl daşıdır, əsas onun böyüməsində, onun təməlində olan ən əsas nüansdır. Baxın, bir ailə institutu bir ölkədə dağılarsa, o cəmiyyətdə nə baş verər? Bugün mən bir neçəsini sadalayacağım, siz Azərbaycanda onların hamısını görə bilirsiniz. İnsanlar maksimum dərəcədə oradan qaçmağa çalışırlar. Baxaq görək, çevrənizdəki gənclərin böyük əksəriyyətinin ən böyük arzusu nədir? Xaricə qaçmaq. Cəmiyyətdə insanların bir-birinə olan güvənsizliyinin artışı, güvən hissinin ortadan qalxması. Çevrənizə baxın, artıq kimsə kimsəyə güvənmir. Cəmiyyətdə psixoz vəziyyətinin artışı, cinayətlərin artışı. Baxaq çevrəmizə, ən azı ətrafımızdan kənarı boş verin, tanıdığımız insanlardan ən azı həftədə bir neçə kriminal xəbərləri eşidirik. Və ən əsası, cəmiyyət olaraq biz gələcəklə bağlı ümidlərimizi itiririk. Bugün Azərbaycanın nə qədər insanın gələcəklə bağlı ümidi var? Bax, bunların hamısını düşünmək və ortadan qaldırmaq üçün ciddi, kompleks çalışmalar lazımdır. Mənim ən birinci insanlara söyləmək istədiyim 3 nüans var ki, bunlara diqqət edin. Birincisi, evlənmədən öncə, ailə qurmadan öncə o insanı yaxşı tanıyın. Hətta onu tanımaq üçün peşəkarlardan dəstək alın. İkincisi, özünüzü tapmadan, özünüzü dərk etmədən, özünüzlə baş-başa qala bilməyi öyrənmədən evlənməyin. Üçüncüsü isə insanların yönəltməsi ilə, insanların sizə istiqamətləndirməsi ilə evlənməyin. Bu üçü sizin boşanmanızın hər birinin də ciddi bir şəkildə rol oynayır. Əziz dostlar, boşanma alıb-ala biləcəyiniz ən ağır travmalardan biridir. Çünki boşanma sizin güvən hissinizin %70-80% zədələnməsinə sahib olur. Ona görə də buna xüsusilə diqqət edin.